Faiq Ağayevdən 7 yaşlı uşağın dəhşətli ölümü ilə bağlı paylaşım. Hər kəsə salam əziz izləyicilər. Xəbərə keçməzdən öncə kanalıma abunə olmağı, videonu bəyənməyi və yorum yazmağı unutmayın. Xalq artisti Faiq Ağayev 7 yaşlı Fərid Bakarovun həyatını itirməsi ilə bağlı paylaşım edib. Milli Az Oxu Azə istinaddan xəbər verir ki, sənətçi bununla bağlı sosial şəbəkə hesabında status yayımlayır. Son vaxtlar məktəblərdə, uşaq evlərində sərnişin daşıma və idman təlimi sahələrində baş vermiş neqativ hallar bir daha təsdiqlərir ki, adı çəkilən sferalarda işə qəbul zamanı psixoloji yoxlamanın rolu danılmaz və mütləqdir. Yaramaz müəllim, məşqçi, sürücülərin insan həyatları ilə oynamaqlarını son qoyulmalıdır deyə Faiq Ağayev vurğulayıb. Geyd edildi ki, hadisə Tağıya qəsəbəsində 19 nömrəli məktəbin idman zalında baş verib. Avropa oyunlarının bürünc mükafatçısı tanınmış Sanbo Qəhmanxəlilov, mərx zamanı 7 yaşlı Fərid Bakarova qarşı təhlükəli fəndişlədib. Nəticədə az yaşlının boyunu qırıb, o uşaq xəstəxanasına çatdırılsa da vəfat edib. Allah rəhmət eləsin.